Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Poşanmış qadınlar 3 heyz müddəti gözləməlidirlər. Əgər Allah'a və axirət gününə iman gətirərlərsə Allahın onların bətnində yaratdığını gizlətmək onlara halal olmaz. Əgər bu müddət ərzində onların ərləri barışmaq istəsələr, onları qaytarmağa daha çox haqlıdırlar. Kişilərin qadınlar üzərində şəriyyətə müvafiq haqqları olduğu kimi, onların da kişilər üzərində haqqları vardır. Şişlərin onlar üzərində olan haqqları isə bir dərəcə üstündür. Allah qüdrətlidir, müdrikdir. Rəbbi onlara belə cavab verdi: Mən sizlərdən yaxşı işlər görən, istər kişi, istərsə də qadın olsun, heç bir kəsin əməyini puç etmərəm. Siz bir-birinizdənsiniz. Hicrət edənlərin, öz yurdlarından çıxarılanların, mənim yolumda əziyyətə döçər olanların, vuruşanların və öldürülənlərin əlbəttə təqsirlərimdən keçəcək və onları ağacları altından çaylara axan cənnət bağlarına daxil edəcəyəm. Bu Allah tərəfindən bir mükafatdır. Gözəl mükafat məhz Allah yanındadır. Ey insanlar! Sizi tək bir candan xalq edən, onun özündən zövqcəsini yaradan və onlardan da bir çox kişi və qadın törədib Yer üzünə yayan Rəbbinizdən qorxun. Adı ilə bir-birinizdən cürbəcür şeylər istədiyiniz Allahdan və qohumluq əlaqələrini kəsməkdən çəkinin. Həqiqətən Allah sizə nəzarət edir. Allahın birinizi digərinizdən üstün etdiyi şeyə tamah salmayın kişilərin qazandıqlarından öz nəsibi, qadınların da qazandıqlarından öz dəsibi vardır. Allahdan onun lütfünü diləyin. Həqiqətən Allah hər şeyi biləndir. Allahın onlardan birini digərindən üstün etdiyinə və öz mallarından xərclədiklərinə görə Kişilər qadınlar üzərində himayətçidirlər. Əməli salih qadınlar Allah'a itaat edər və qorunması lazım gələn şeyləri Allahın himayəsi sayəsində qoruyub saxlayarlar. Özbaşınalıq etmələrindən qorxduğunuz qadınlara nəsihət edin. Yataqda onları tərk edin və onları döyün. Əgər sizə itayət etsələr onlara əziyyət vermək üçün başqa yol axtarmayın. Həqiqətən Allah ucadır, böyükdür. Həm kişilərdən, həm də qadınlardan mömin olaraq yaxşı işlər görənlər cənnətə girəllər və onlara xurma çərdəyinin qırıntısı qədər haqsızlıq edilməz. Sizi tək bir candan yaradan odur. Sizin üçün qərar tutacağınız və əmanət saxlanılan yer vardır. Artıq biz ayələri anlayan bir qövmə izah etdik. Onlar bu mal qaranın qarınlarındakı balalar kişilərimizə halal, qadınlarımıza isə haramdır deyirlər. Əgər o bala ölü doğularsa, hamısı onu yeməyə şərik olurlar. Allah onları bu vəsfilərinə görə cəzalandıracaqdır. Həqiqətən o müdrikdir. Biləndir. Münafiq kişilər və münafiq qadınlar bir-birinin tayıdırlar. Onlar insanları Heç işlər görməyə vaadalar edir, yaxşı əməllərə qadağa qoyur və xəsislik göstərirlər. Onlar Allahı unutdular. Allah da onları unutdu. Həqiqətən münafıqlər günahkardılar. Allah münafıq kişilərə, münafıq qadınlara və kafirlərə İçərisində əbədi qalacaqları cəhənnəm odu vəd etmişdir. Bu onlara kifayət edər. Allah onlara lənət etmişdir. Onlar üçün daimi bir əzab vardır. Mömin kişilərlə mömin qadınlar bir-birinin dostlarıdır. Onlar insanlara yaxşı işlər görməyi buyurur pis əməllərə qadağa qoyur, namaz qılır, zəkat verir. Allah'a və onun elçisinə itaat edirlər. Allah onlara rəhmdəcəkdir. Həqiqətən Allah qüdrətlidir, müdrikdir. Allah mömin kişilərə və mömin qadınlara ağacları altından çaylar axan İçində əbədi qalacaqları cənnət bağları və Ədn bağlarında gözəl məskənlər vəd etmişdir. Allahın razılığı isə daha böyükdür. Bu böyük uğurdur. Mömin olaraq yaxşı iş görən kişi və qadınlara əlbəttə gözəl həyat bəxş edəcək və etdikləri ən yaxşı əməllərə görə onları mütləq mükafatlandıracağıq. Həqiqətən müsəlman kişilər və müsəlman qadınlar, mömin kişilər və mömin qadınlar, mütəi kişilər və mütəi qadınlar, doğru danışan kişilər və doğru danışan qadınlar, səbirli kişilər və səbirli qadınlar, Allaha baş əyən kişilər və baş əyən qadınlar. Sadəqə verən kişilər və sadəqə verən qadınlar. Oruç tutan kişilər və oruç tutan qadınlar. İsmətlərini qoruyan kişilər və ismətlərini qoruyan qadınlar. Allahı çox zikr edən kişilər və qadınlar üçün Allah bağışlanma və böyük mükafat hazırlamışdır. Mömin kişiləri və mömin qadınları etmədikləri bir işdən ötürü günahlandıranlar sözsüz ki öz üstünə bəhtanla bərabər açıq-aydın ağır bir yük götürmüşlər. Bu əmanət insana ona görə verildi ki Allah münafıq kişiləri və münafıq qadınları, müşrik kişiləri və müşrik qadınları cəzalandırsın. Mömin kişilərin və mömin qadınların tövbələrini qəbul etsin. Allah bağışlayandır, rəhəmlidir. Kim pis bir iş tutsa, o ancaq işinin həddi qədər cəza alır. Mömin olmaqla bərabər yaxşı iş görən kişilər və qadınlar cənnətə daxil olub orada hesabsız ruziyə nail olarlar. Göylərdə və yerdə səltənət Allahındır. O, istədiyini yaradır. Kimə qız uşaqları, kimə də oğlan uşaqları bəxş edir. Yaxud hər ikisindən oğlan və qız uşaqları verir. İstədiyini də sonsuz edir. Həqiqətən o biləndir, qadirdir. Bil ki, Allahdan başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən həm öz günahlarının, həm də mömin kişilərlə mömin qadınların bağışlanmasını dilə. Allah gəzib dolaşdığınız yeri də, gecəliyəcəyiniz məskəni də bilir. Bu ona görədir ki, Allah mömin kişiləri və mömin qadınları içində əbədi qalacaqları ağacları altından çaylar axan cennet bağlarına daxil etsin və onların günahlarından keçsin. Bu Allah yanında böyük müvəffəqiyyətdir. Həm də ona görədir ki Allah özü barəsində pis fikirdə olan münafık kişi və münafık qadınlara Müşrik kişi və müşrik qadınlara əzab versin. Onların pis niyyəti özlərini bəlayə salsın. Allahın onlara qəzəbi tutmuşdur. Allah onları lənətləmiş və onlar üçün cəhənnəm hazırlamışdır. Ora nə pis dönüş yeridir. O gün münafık kişilər və münafık qadınlar iman gətirənlərə biraz gözləyin ki, biz də sizin işığınızdan alağ deyəcəklər. Onlara deyiləcəkdir. Geriyə qayıdıb işıq axtarın. Onların arasına içəri tərəfində mərhəmmət, çöl tərəfində əzab olan qapılı bir səd çəkiləcəkdir. Şübhəsiz ki, sədaqə verən kişi və sədaqə verən qadınlar və Allah'a gözəl borc verənlər üçün əvəzi qat-qat artırılacaqdır. Onlar üçün çox dəyərli bir mükafat da vardır. Ey iman gətirənlər, mömin qadınlar hicrət edib sizin yanınıza gəldikləri zaman onları imtahana çəkin. Allah onların imanını daha yaxşı bilir. Əgər bunların mömin olduqlarını bilsəniz, onları kafirlərə qaytarmayın. Nə bunlar onlara halaldır, nə də onlar bunlara halaldılar. Kafirlərin bu qadınlara sərf etdikləri mehri özlərinə qaytarın. Həmin qadınların mehrlərini özlərinə verdiyiniz halda Onlarla evlənməyinizdə sizə heç bir günah yoxdur. Kafir qadınlarınızı Kəbənin altında saxlamayın. Sərf etdiyiniz mehri tələb edin. Qoy onlar da mömin qadınlara sərf etdikləri mehri sizdən tələb etsinlər. Allahın hökmü budur. O sizin aranızda hökm verir. Allah biləndir, müdriçtirdir.